Evdar xanımlar üçün evdən pul qazanmağın bir çox yolu var. Burada həm asan, həm də sərfəli seçimlər qeyd etmək olar. Məsələn, kosmetika və parfüm satışı da evdar xanımlar üçün geniş yayılmış qazanc növüdür. Brendlərin distribütoru kimi işləyə bilərsiniz. Avon, Oriflame, Faberlic, Chanel, Dior və sairə kimi firmaların məhsullarını endirimli qiymətə alaraq, öz istəyinizə uyğun və müştəri istəyinə uyğun qazanc yolu əldə edə bilərsiniz. Belə işlərə əl işi məhsulları da daxildir. Tikiş, toxuculuq, bəzək əşyaları, gül dekorları, hər hansısa istəyə və zövqə uyğun gül buketləri də hazırlayıb Instagram, Etsy və TikTok üzərindən sata bilərsiniz. Növbəti qazanc üsulu isə Trendyol, AliExpress kimi platformalardan məhsul sifariş edib, daha yüksək qiymətə sata bilərsiniz. Bəzi evdar xanımların gördüyü işlərdən əlavə, mətbəxt bacarıqları da yüksək səviyyədədir. Ev yeməkləri və şirniyyatları da restoran və kafelər üçün evdə hazırlanmış halda sata bilərsiniz. Bu da ölkəmizdə geniş yayılmışdır və bir çox insanın ağız dadına uyğundur. Dadlı və fərqli reseptlər paylaşaraq YouTube və ya TikTokda reklam və sponsorluq gəliri əldə edə bilərsiniz. Bu videoda bütün qazanc yollarını birlikdə araşdıracağıq və məhsullarımızı böyük bir kütləyə necə göstərə biləcəyimizi və müştəri bazamızı necə artıra biləcəyimizə nəzər salacağıq. Videoya keçməzdən öncə sizdən xahişim, videomu bəyənməyi və kanalıma abunə olmağı unutmamağınızdır. Bu sizin bir neçə saniyənizi alsa da, mənim üçün çox dəyərlidir. Birinci iş olaraq evdən işləyərək kosmetika və parfüm satışı. İlk olaraq brend seçimini düzgün etməlisiniz. Yəni işləmək istədiyiniz məşhur brendləri müəyyən edin. Məsələn, Avon dünyanın ən məşhur kosmetika brendlərindən biridir. Sadə qeydiyyat prosesi və müştərilər üçün uyğun qiymətləri ilə seçilir. Oriflame təbii tərkibli kosmetika təklif edir və distributorlara yüksək faizli endirimlər verir. Farmasi Türkiyə brendi olub, yüksək keyfiyyətli və sərfəli qiymətli məhsulları ilə tanınır. Distributorlara 30-50% endirim verir. Faberlic Rusiyaya məxsus brenddir və geniş məhsul çeşidi var. Onlayn qeydiyyatdan keçərək evinizə məhsul sifariş edə bilərsiniz. Seçdiyiniz brendin rəsmi saytına daxil olub qeydiyyatdan keçin. Çox vaxt qeydiyyat pulsuz olur və sizə ilk sifarişiniz üçün endirimlər və ya hədiyyələr təklif edilir. Şirkətlər bəzən yeni üzvlərə starter kit, yəni başlanğıc dəsti təqdim edir. Bəzi hallarda isə siz minimum məbləğdə sifariş verməlisiniz. Necə başlamaq olar və qazanc yollarını necə artırmaq olar kimi suallarla başlayaq. Evdar xanımlar üçün kosmetika və parfüm satışı sərfəli və rahat gəlir mənbəyidir. Bu sahədə ən geniş yayılmış üsullardan biri brendlərin tərəfdaşı kimi işləməkdir. Burada sizə bu işin necə qurulacağı, qazanc yolları və uğurlu satış üçün lazım olan məsləhətlərə nəzər salmaq lazımdır. Əvvəlcə onu deyim ki, bu işə başlamaq böyük bir sərmayə tələb etməsə də, bu işə başlayan insanların bir çoxunun etdiyi yanlış, məhsulları müəyyən bir çərçivə aralığında tanıtmasıdır. Yəni bəzi insanlar öz ətrafına, qohum və ya tanışlarına güvənərək bu işə başlayır və öz məhsullarını satacağını düşünür. Əvvəlcə gəlirləri normal həddə çatsa da, bu yolda müəyyən bir vaxt ərzində gəlir əldə edə bilmədiyini gördüyündən həvəsdən düşərək bu işdən çəkilirlər. Nəticədə isə bu işi bacarmadıqlarını düşünərlər və bu sahədə çalışmağın qazancsız olduğuna tam əmin olarlar. Amma bu heç də belə deyil. Yəqin ki, sizin də ətrafınızda bir çox bacarıqlı insanlar var ki, hansı ki, bu yollarla öz mağazasını, hətta öz brend məhsulunu belə sıfırdan yaradıb. Öz brendinizi seçdikdən sonra satışınızı necə həyata keçirəcəyinizi planlaşdırın, satışlarınızı tanış, qohum və ya bir neçə müştəri ilə məhdudlaşdırmayın. Özünüzə hədəf seçin, məsələn, bu ay nə qədər gəlir əldə etməyinizi və bir ayda neçə yeni müştəri qazanacağınızı hədəfləyin. Bu sizin beyin altı psixologiyanıza da təsir edəcək. Nəticədə özünüzdə bilmədən müştəri cəlb edə biləcəyiniz addımlar atacaqsınız. Müştəri bazası yaradarkən müştərilərinizin sizi niyə seçməli olduğunu vurğulayın. Empati quraraq özünüzü müştəri qismində görün və özünüzə sual verin. Niyə məni seçməlidirlər? Məsələn, onlara məhsulları sınaqdan keçirməyə imkan yaradın və ya endirimlər təklif edin. Bundan başqa hədiyyə kampaniyaları təşkil edin. Əgər iki məhsulun cəmindən əldə etdiyiniz gəlirin 30%-nə bir məhsul daha satsanız, bu müştəri üçün kampaniya və ya endirim olsa da, sizin üçün yenə də gəlir qazancıdır.
Sosial media sahəsində də aktiv olun, məhsullarınızı reklam edin, müştəri etibarı qazanmaq üçün onların rəylərini paylaşın. Komanda qurmaq fürsətindən də yararlanın. Bu da sizin üçün əlavə qazancdır. Əgər real bir mağaza açmaq üçün kifayət qədər büdcəniz yoxdursa, internet üzərindən mağaza açmaq pulsuz və daha faydalıdır. Upwork, Etsy kimi məşhur internet provayderlarından istifadə edərək öz şəxsi mağazanızı yaradın. Nəinki dostlarınız, qohumlarınız, hətta ölkənin bir çox yerlərindən özünüzə müştəri toplaya bilərsiniz. Nəticə olaraq bu iş ideyasının yaxşı üstünlüyü bunlardır. Başlamaq üçün böyük kapitalın tələb olunmaması, evdən idarə etmək mümkünlüyü, sosial media vasitəsilə geniş müştəri bazası yaratmaq, komanda quraraq passiv gəlir əldə etmək. Hər bir işdə olduğu kimi, bu işin çətinliyi isə ilk mərhələdə müştəri tapmaq çətinliyidir. Müntəzəm olaraq sosial mediada aktiv olmaq lazımdır. Komanda yaratmaq üçün ətrafınızda motivasiyalı insanlar tapmalısınız. Bir şeyi hər zaman düşünün. Bugün tərəfdaşı olaraq satdığınız brend markalar zamanında müştəri toplamaq üçün indi sizin atdığınız addımları atıb. Heç nə üçün gec deyil. İkinci qazanc yolu isə özünüzə məxsus bacarıqlarınızdır. Bu əl işləri, tikiş, toxuculuq, bəzək əşyaları ola bilər. Əl işləri hazırlayıb satmaq evdar xanımlar üçün həm yaradıcılıq, həm də qazanc mənbəyi ola bilər. Əl işi məhsulları bazarında rəqabət güclü olsa da, düzgün strategiya və keyfiyyətli məhsullarla uğur qazanmaq mümkündür. Bu videoda tikiş, toxuculuq, bəzək əşyaları və gül dekorları, hər hansısa istəyə və zövqə uyğun gül buketləri də hazırlayaraq evdən biznes qurmaq barədə ətraflı məlumat tapa bilərsiniz. Xüsusilə əl işi olan gül dekorları və xüsusi zövqlərə uyğun buketlər hazırlayan istedadlı evdar xanımlar var ki, bu işi çox gözəl bacarırlar. Müştərilərinin istəklərinə uyğun olaraq fərdi dizaynda güllər düzəldin və həm süni, həm də təbii güllərlə işləyin. Toy, nişan, ad günü və digər tədbirlər üçün unikal buketlər və dekorasiyalar yaradın. Bu da əlavə olaraq evdən işləyərək qazanc yoludur. Əl işi olan unikal geyim və aksesuarlar insanlar tərəfindən böyük maraqla qarşılanır. Məsələn, uşaq geyimləri, xüsusi dizaynlı və rahat parçadan tikilmiş paltarlar bir çox insanın axtardığı məhsullardır. Toxunma papaq və şərflər isə qış aylarında böyük tələbat görən məhsullardır. Dekorativ yastıqlar və örtüklər isə ev dekorasiyasında fərqli toxunuş yaratmaq istəyənlər üçün ideal seçimdir. Çanta və kisələr, beşiyə bağlanan oyuncaq çantalar, market üçün kiçik kisələr və əl işi çantaları populyardır. Evdə istifadə olunan parçalar, mətbəx dəsmalları, süfrələr və yataq dəstləri toxuculuq məhsulları arasında məşhurdur. Zinət və aksesuar məhsulları əl işləri bazarında ən çox satılanlar arasındadır. Bilərziklər və boyunbağlar, təbii daşlardan və ya gümüşdən hazırlanan minimalist dizaynlar populyardır. Sırğalar, dəbli aksesuarlar, saç üçün ipək bantlar, kəmərlər və broşlar trenddədir. Dəri məhsulları, əl işi cüzdanlar və kart qabları prestijli və keyfiyyətli hədiyyə hesab olunur. Foto çərçivələr və əl işi albomları sıradan hədiyyələrdən fərqli olaraq fərdləşdirilmiş seçimlər daha çox diqqət çəkir. Fərqlilik yaradaraq bu işdə qazanc əldə etmək mümkündür. Unikal və fərdi sifarişlər təklif edin. Müştərilərə ad yazılan və ya xüsusi dizaynlı məhsullar təqdim edin. Əsas odur ki, keyfiyyət, unikal dizayn və düzgün satış strategiyası ilə müştərilərin diqqətini cəlb edəsiniz. Növbəti iş seçimi isə evdə yemək və şirniyyat hazırlamaqdır. Bu həm sevə-sevə edilən bir iş, həm də gəlir mənbəyi ola bilər. Əgər dadlı və keyfiyyətli yeməklər bişirirsinizsə, bu sahədə qazanc əldə etməyin bir neçə yolu var. Bu videoda restoran və kafelərə yemək satmaq, fərdi sifarişlər qəbul etmək və sosial media üzərindən reseptlər paylaşaraq pul qazanmaq yollarını geniş izah edəcəyəm. Ev yeməkləri və şirniyyat biznesinin üstünlükləri, aşağı başlanğıc kapitalla peşəkar restoran açmağa ehtiyac olmadan biznesə başlamaq olar. Öz mətbəxinizdə sərbəst şəkildə yemək hazırlaya bilərsiniz. Restoranlar, ofislər və fərdi sifarişlər üçün böyük bazar mövcuddur. YouTube, TikTok və Instagram vasitəsilə geniş auditoriyaya çatmaq mümkündür. Yerinizə yaxın restoran və kafelərlə əlaqə saxlayın. Onlara nümunə yeməklər təqdim edin. Sosial media səhifəsi açın, Instagram və TikTokda paylaşım edərək restoran sahiblərinin diqqətini cəlb edin.
Həftəlik və ya aylıq müqavilələr bağlamaq üçün xüsusi menyular hazırlayın. Ev şəraitində tort və şirniyyat bişirib satmaq da yüksək gəlir gətirən sahələrdəndir. Xüsusilə fərdi sifarişlər və xüsusi dizaynlı tortlar çox populyardır. Əgər yemək və şirniyyat hazırlamağı sevirsinizsə, evdən pul qazanmaq üçün geniş imkanlar var. Sizin üçün ən uyğun olan sahəni seçib işə başlaya bilərsiniz. Videonu bitirməzdən əvvəl videomu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Əgər sizin də hər hansısa sahə ilə bağlı qazanc yolları barədə fikirləriniz varsa bizimlə bölüşməyi unutmayın. Növbəti videoda görüşənədək.